Ermənistan Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Artsun Havanesian Ermənistan tərəfinin verdiyi itkilər barədə ictimaiyyətə məlumat verərək əskər analarının üzr istəyib. O qeyd edib: "Bu dəhşətli müharibədir. Aprel deyil, cəsədlərin toplanması, itkin düşənlərin siyasının hazırlanması üçün böyük qrup fəaliyyət göstərir. Cəbhədə şiddətli döyüşlər gedir. Bu cəsədlərin axtarılmasını çətinləşdirir. Digər tərəfdən komandirlər də Ölənlərlə bağlı statistikanı aparar və vaxtında bizə məlumat verə bilmirlər. Ölənlərin sayı siyasi əlimizdə olan məhdudiyyətlərin əsasında açıqlanır. Düzgün başa düşün. Bu tamamilə fərqli müharibədir. Bu sadəcə dəhşətdir. Nə 1-ci müharibəyə, nə də Aprel savaşına bənzəyir. Biz əskər analarından və valideynlərdən üzr istəyirik.